Salam, hər vaxtınız xeyir olsun. Bugün biz sizlərlə İrfan müəllimin məhz bizim kanal üçün yazdığı sualın izahına baxaq. Çox maraqlı sualdır. Deməli, belə bir sual veribdi ki, BD ilə DC'nin qiyməti bərabərdir. Yəni bu tərəf ilə bu tərəf bir-birinə bərabərdir. Yəni burada bir bərabər yanlış bizə olduğu qeyd olunur və digərlərinin hamısının şərti üzərində var. FH-ın qiyməti 2-yə, FY-nin qiyməti 3-ə bərabərdir və PP-nin qaralıq işarələri göstərilibdir. Bizdən də DH-ın qiyməti soruşulur. Bizim bildiyimiz ən vacib olan özəlliklərdən biri budur ki, bərabər yanlış bizaq üçün ixtiyari bərabər yanlış bizaqda otacaqdakı təpədən yan tərəflərə çəkilən hündürlüklər ki var. Buna birinə H1, digərinə H2 olaraq qeyd etsin. Həmin hündürlüklərin cəmi otacaqdakı təpədən yan tərəfə endirilmiş hündürlüyə bərabərdir. Yəni bu böyük hündürlük deyə qeyd etdiyim bu hissə, yəni H əslində H1 ilə H2-nin cəminə bərabərdir. İndi bu qaydanı bu suala tətbiq etsək, bu bir kör bucaqlı üç bucaqdır. Kör bucaqlı olduğunu necə bildik? Çünki burada bir düzbucaqlı üç bucaq var və bu da məlumdur ki, iti bucaqlısı əgər, deməli bu kör bucaqdır. Və bu kör bucaqlısı əgər, bu kör bucaqlı üç bucağında, bu üç bucağın da hündürlüyü C tipəsindən çəkilən hündürlüyü də kənara düşür. Yəni əslində daxildə olan bu 3 və 2-nin toplamı bizə elə C tipəsindən xarici çəkilən hündürlüyü vermiş olur. Yəni həmin hündürlük 5-ə bərabərdir. 3 və 2-nin cəmi olaraq. Demək olar ki, sualımız artıq bitdi. Bundan sonra diqqət edəcəyimiz məqam bizdən AH soruşulur. Daha doğrusu bizdən DH-ın qiyməti soruşulur. Hələ ki, AH tapaq. Yəni bura M olaraq qeyd etsəm və bucaqlara qeyd etsəm, bu üç bucağın bucaqlarını qeyd edək. Eyni şəkildə bu üç bucağın da bucaqlarını qeyd edək. Buna bir alfa, buna bir beta, eyni şəkildə buna da bir beta, buna isə alfa olaraq qeyd edək. Deməli mən deyə bilərəm ki, deməli üç bucaq AHC üç bucağı ilə AHC üç bucağı ilə oxşardır. Üç bucağımız deməli F, Y və A3 bucağı oxşardır. İndi bu oxşarlığa əsasən nisbətlərə uyğun şəkildə yazaq. Alfanın qarşısındakı 3-ün alfanın qarşısındakı M olan nisbəti bərabərdir. Eyni şəkildə 90 dərəcənin qarşısındakı M plus 2-nin 90 dərəcənin qarşısındakı 5 olan nisbəti bir-birlərinə bərabərdir. Buradan tənlimimizi həll edək. M kvadrat üstə gəl 2M çıx 15 bərabərdir 0. Buradan vurğularını ayıranda M üstə gəl 5 və M minus 3 etmiş olur. Bərabərdir 0. Kökümüz də elədir M-in 3 qiyməti. Yəni əslində biz bu tərəfdəki M-in qiymətini bunun 3 olaraq tapmış olduq. Və diqqət edəsiniz bu 3 hipotenuz 5 isə digər kvadrant məlum məsələdir ki, artıq HC-nin qiyməti 4 oldu. Böyük üç bucağa diqqət edin. Böyük üç bucaqda dikdən dik çıxıbdır. Yəni A təpəsindən çəkilən hündürlük qarşıdakı tərəfə perpendikulyar çəkilir. Həmin hündürlüyü taparkən isə deməli biz M-in kvadratı bərabərdir 4 vurulsun DH olaraq qeyd edə bilərik. Artıq M-in də qiyməti bizə bəllidir. 3-ün kvadratı 9 bərabərdir. Deməli M-in qiymətini biz buradan 3 olaraq tapmış olduq. 3-ün kvadratı bərabər 9 bərabərdir 4 vur H-dır. H da bərabər yəni DH-dır. Buradan da DH-ın da qiyməti bizə 9 bölünsün 4-ü, yəni 2,25-i vermiş oldu. Növbəti suallarda görüşərik. Hər kəsə uğurlar.